Sponsorlar Dünya Göz ve Dolce Nutrition takdim edir. Vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Həkim iş olaraq canlı yayımda maraqlı mövzularımız var. Çox güvəndiyimiz həkim mütəxəssislərimiz faydalı məsləhətləri ilə qarşınızdayıq. Diqqətiniz bizdə olsun. İlk olaraq isə həmişə olduğu kimi sponsorumuz olan Dünyaya Göz Bakı Xəstəxanasına təşəkkürümü bildirmək istəyirəm. Türkiyənin qüruru, dünyanın ən böyük göz xəstəxanaları şəbəkəsinin Bakı filialı Türk professor, dosent və uzman həkimləri ilə bayram və istirahət günlərində daxil olmaqla 7 gün 24 saat fəaliyyət göstərir. Hazırda Dünyaya Göz Bakı Xəstəxanasının 2 yaşına özəl əməliyyatlara xüsusi endirimlər var. Katarakta və çəp gözlük əməliyyatları 1090 manat, eqzimer lazer əməliyyatı FRK üsulu bir göz üçün 545 manat, aylasik üsulu üçün 900 manat təşkil edir. Qeyd edeyim ki, katarakta əməliyyatlarında 400 illik qarantisi olan Amerikan IQ ağıllı linzalar istifadə olunur və hər bir xəstəyə ona istifadə edilən linzanın sertifikatı təqdim olunur. Eqzimer lazer əməliyyatına uyğun olmayan enəyədən qurtulmaq istəyənlərə isə şəxsə özəl trifokal linzalarla ömürlü yaxın, orta və uzaq enəylərdən qurtula bilərsiniz. Nəzərinizə çatdırım ki, Türkiyədən gəlmiş uzman həkimlərin göz müayinəsi 40 manat, professorların göz müayinəsi 80 manatdır. Ətraflı məlumat əldə eləmək istəyirsinizsə, 012-404-44-69 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bir daha Dünyaya Göz Bakı Xəstəxanasına. Mövzumuz elə göz xəstəlikləri, xüsusən də eqzimer lazer əməliyyatı, katarakta, onun düzgün cərrahi müalicəsi haqqındadır. Qonağımız da elə Dünyaya Göz Bakı Xəstəxanasında fəaliyyət göstərən uzman cərrah oftalmoloq, operator doktor Bülent Ayan. Bülent bəy, necəsiniz? Təşəkkür edirəm, sağ olun sizə. Təşəkkürlər, xoş gördük sizi. Mən nə vaxt sizi görmürdük, hamımız darıxmışdıq sizin üçün. Təşəkkür edirəm yenə gəldiyiniz üçün. Mən də təşəkkür edirəm. Bu arada İngiltərədə idi səfərimiz. Orada da yenə də həm orada fəaliyyət göstərirsiniz. Evet, İngiltərədə ayın bir müddəti, İngiltərədə Londra'dayım, bir müddət də Bakı'dayım. Nə gözəl. Və bir daha təşəkkürlər gəldiyiniz üçün. Həmçəkin faydalı bir proqram olacaq. Görüntülərimizlə də mən istəyirəm izləyicilərimizə izah eləyə ən çox da katarakta haqqında və lazer əməliyyatları haqqında. Lazer əməliyyatları haqqında biraz yanlış bilgilər çoxdur. Mən istəyərdim siz maarifləndirərdiniz izləyicilərimizi. Nədir ümumiyyətlə lazer? Nəyə deyilir? Təbii ki, lazer iki yönü vardır. Bir tedavi yönü vardır. Bir de artık estetik yönü vardır. Lazerin özelliği 1093 nanometre boyunda bir ışığın, NASA teknolojisidir bu arada, 1093 nanometre boyunda bir ışığın göz kornea tabakasına, boynuz gişesi tabakasına değişiklik sağlayarak mükemmel boynuz gişesi, mükemmel kornea tabakasını yerine getirir. Hı hı. Yani şuradaki makette gözde gördüğümüz ön her bir gözünün cam tabakasını herhangi bir doğuştan ya da sonradan oluşan yamuklukları, fazlalıkları onları ışıkla buharlaştırarak, küçük küçük buhara çevirerek düzeltmesidir. Bunun kabaca hastalarımızın anlayabileceği, izleyicilerimizin anlayabileceği bir refraktif cerrahi yöntemlerinden biridir. Korneal refraktif cerrahi. Yani gözünün mükemmele yakınını getirebilme, düzeltme ve ayarlama yöntemine, ışıkla yapılan yönteme refraktif lazer cerrahisi denir. Ama bu lazer cerrahisinin özünün de yöntemleri var mı, növleri var mı? Var. Lazer cerrahisi bir yüzeysel, hiç without cutting, kesintisiz, kesi yapmadan süperfisiyel yüzeysel lazer cerrahisi vardır. No touch sistemi gibi, fotorefraktif keratektomi gibi, LASIK gibi yöntemlerle gözünün boynuz gişesine hiçbir kesi yapılmadan direkt ışık tutularak düzeltilir. Ya da üstündeki çok ince bir tabakayı kaşıyarak, kazıyarak onun yeri düzeltilir. Ona kesisiz lazer cerrahisi denir. Boynuz gişeleri, kornea tabakalarının ince olduğu, nazik olduğu hastalarda yapılır. Bir de lazerin kesi yöntemleriyle yapılan cerrahi yöntemi vardır. Bunlar LASIK grubudur ve yeni LASIK'in üst seviye grubu lazer güdümlü kontrolü altında intralase femtocerrahi sistemleridir. Yani lazeri biri hiç kesisiz yapılır, öbür büyük grubu da kesiyle yapılır. Aha, hastaya uygun olarak, hastaya uygun olarak yöntem seçilir. Aha. Doğrudur. Ümumiyyətlə hastaya uygun hem hansı yöntemler var, hem de hansı hastalar ümumiyyətlə lazer olar, kimlere olmaz? Lazer
dünyada artık FDA'nin koyduğu bir kurallar vardır. Lazer biliyorsunuz artık 20 yılı aşkın geçmiş bir süresi, tarihçesi vardır. Ve çok gelişti. Lazer teknolojisi çok üst seviyelere geldi. Artık tahmin etmediğimiz, biz hekimler olarak kendimiz tahmin etmediğimiz hastalar tedavi ediyoruz. Ki bunları bir 5-10 sene önce benim öğrencilik yıllarımda acaba böyle bir şey bir gün gelecek mi diye sorduğum sorular, bugün kendim bu ameliyatları yapıyorum ki öyle bir ameliyat yapılacağını tahmin edilmiyordu. Aha. O kadar mükemmel bir lazer sistemi kuruldu ki artık. Eye tracking sistemi, gözü takip etme sistemi, iris trackerları vardır. Wavefront kornea tabakasının ön yüzeysel böyle dağlara göre, map haritasına göre sistemler vardır. Her şeyi ayarlarlar otomatikman. Size sadece bakıp bir hayranlıkla nasıl bir teknolojiye geldi diye şaşmak kalır. Siz onun hamısını çok uğurla, o kadar seve seve mükemmel tatbik edilirsiniz, hamısını hayata geçirirsiniz. Ona göre sanat çünkü. Aha. Şöyle bir sanat. Lazeri hastalara yapılmıyor. Lazer konfor yaşamak isteyen hastalara artık yapılıyor. Eyneğinden kurtulmak istiyor. Gözlük takmak istemiyor. Kontak lens takmak istemiyor. Futbolcular, sporcular, araba kullananlar, işte sizler gibi televizyon spikerlerimiz gözlükle çıkmak isterler. İstemezler, lens kullanmak istemezler. Bunlara artık sadece bu teknolojiyi kullanarak estetik lazer refraksiyon cerrahisidir. Eskiden hastalığa yönelik bulunmuştu lazer. Şimdi artık hastalara konfor olarak sunuluyor. Xüsusən də bizə çox suallar yazdılar. Keçən dəfə də biz sizinlə bu mövzuda danışdıq. Sizin xəstələriniz hansı ki mənfi 26, 28 bu cür yüksək nömrələri sıfırlayırsınız. Tamamilə əməliyyat eləyib eynəkdən azad edirsiniz insanları. Və biz sizinlə xahiş eləmişdik ki, gələn dəfə zəhmət olmasın. Sizə bir örnək gətirəcəm demişdim. Gətirdiniz. Ben sizə getirdim. Bu hasta bugünkü hastamız. Kameralara bugün gösterebilirsiniz. 7 oktav. Demek menfi 21, 50, menfi 24. 24. Menfi 24. 2,5 derecede astigmatları var. Hatta tarihiyle bakabilirsiniz. Aha. Bugünkü tarihli bir hastamız. Yarın ameliyatı olacak. Tabii ki bu hastaya menfi 21, 50, menfi 24. 24. 24. Yani çok yüksek bir rakam. Yüksek bir rakam. Sıfırlamak tamamen 100% görme belki olacak. Şimdi şöyle bir olay var. Bu hastaya artık diğer konuya geçeceğimiz, buna lazer yapılmaz. Aha. Bu lazere uygun olmayan hastalara diğer yöntem hangisidir sorusuna geleceğiz. Aha. Buna lens cerrahisi uygulayacağız. Aha. Gözünün kendi lensi bozuk. Gözünün içinde. Demeli nömrələrin yüksək olmağına baxmayaraq her bir halda eynəkdən qurtulmaq mümkün. Şu an artık her şekilde, her şekilde 95%'e kadar diyelim. Başka rahatsızlıkları yoksa 95%'e kadar bütün hastalar artık bu eynek konforundan kurtulup rahatlıkla hayatını idame ettirebilirler. Ne kadar güzel. Şimdi bu hastaya da yine de şimdi biz bu hastaya şöyle, ben bu hastaya yarın ya piggyback sistemini seçeceğiz. Aha. Kendi lensinin üstüne lens takacağız. Ya da ICL grubu bir lens koyacağız. Intraocular kontak lens, gözün içine konulan kontak lens tarzı dedikleri, kendi merceğine hiç dokunmadan genç bir hasta 25-26 yaşında kendi lensinin üzerine piggyback sistemi bir lens yerleştireceğiz ve tamamıyla hem kendi uyumunu koruyacak, herhangi bir sizin gibi benim gibi böyle olacak, hem de o 24 derece numarası komple sıfırlanacak. Çok maraqlıdır. Öz bulguru kalır yerinde. Kendi öz lensi kalacak. Kendi lensin üstüne yeni bir lens koyacağız. Aha, bəs gələcəkdə ola bilər ki, 45 yaşdan sonra katarakt yaranarsa öz lensini çıxardacaqsınız. Çok kolay. O zaman gözün üzerine koyduğumuz lensi çıkarıyoruz küçük bir kesiden. Katarağını gideriyoruz. Aha. Bu sefer de içine akıllı linze koyuyoruz. Akıllı mercek. Her ikisini çıxardırsınız, trifokal. Aynı üçü bir arada linzi yerler. Artık refraktif cerrahide olmayan yok diyebilirim. Sayenizde. O kadar şey vardır. İngiltere'de bir yazı vardır. Siz yeter ki gözlüksüz yaşamak isteyin diye yazıyor. Çaresi bizde yani. Evet. Ne güzel. Doktor, bir görüntülerimiz de hal-hazırda gelir ekranlarda. Ben size o hakkında malumat verirdim. Bu intralase cerrahisi, refraktif cerrahinin, lazer cerrahinin kesi yöntemi. Bakın orada bir tane yuvarlak yeşil bir halka oluştu. Aha. Şimdi bunun için lazer, bakın bubble cut dediklerimiz mikro bubble cut sistemle o, bakın bu kesi giden suf seviyesi, hı-hı, yükseldiği şekilde, aha, bunu lazer yapar. Buna hiç insan eli dokunmaz. Dikkatlice izleyin. Tekrar göze dokundurduk. Bu tamamıyla vakum sistemidir.
Saniyeler içinde yani. Evet, saniyeler içinde. Bakın kaç saniye sürüyor. Aha. Başladı alttan yukarı doğru. Ve gördüğünüz gibi şurada bakın. Şu sıvı seviyesi gibi bubble cut yukarı geliyor böyle. Ve bu şekilde flap kesildi. İnsan eli buna hiç dokunmadı. Bunu tamamıyla lazer takip ediyor. Hiçbir şey dokunulmuyor. Süper bir teknoloji. Hı hı. Mikron teknolojisinde yapılan bir kesi. Kusursuz bir kesi. Bu hastayı ben size... Bu da hiç kesisiz yapılan. Boynuz gişesi, korneası ince olan hastada. Gördüğünüz gibi bu da çok kolay. Şurasını bakın. Burasını sadece kaşıdık, kazıdık üstünü. Hı hı. Bakın aşağıda yazıyor. 2,5 dakika sürüyor bu lazer. Yani korneası ince olanlar... Korneası ince olanı da kesmiyoruz. Kesisiz. Without cut surgery dedikleri sadece epitel tabakasına bakın sadece kaşıdık üstünü. Aha. Bakın mavi noktaları burada gördünüz. Ya nazik diyen de çok zaman insanlar görür ki nazikti bir de onun üstünde karşılaşırsanız yok öyle değil. Öyle değil. Nazik boynuz gişelerini ince korneaları koruyarak yapıyoruz ve kesmiş. Bilgisayar güdümünde bunu hesaplayarak yapıyoruz. Bizim de bunu böyle görüyoruz aslında çok aynen. Gözünden. Aslında bakın tamamıyla sanatsal bir işlem. Aha. Bakın tam 2,5 dakika sürüyor. İşte bitti. Bu da bitti. Diğeri de. Buna bakın hiçbir şey kalmadı. Başlangıcı ile bitiş arasında 1,5-2 dakika. Ne 3 güzel. Günlük bir kontak lens koyduk gözüne. Yani vehkati bir lens evet. Gösterdim. Bu tamamıyla 3 gün burada kalacak. 3 gün sonra çıkaracağız ve geçecek. Aha. Biri kesisiz ameliyat yöntemi, biri kesili ameliyat yöntemi. Ne güzel. Her ikisinde tabii her ikisinde uygun olan hastalarda hasta. Hayata geçirirsiniz. Dediğiniz gibi nömreler, astigmatik nömreler sizin farkı yoktu. Yeter ki dediğiniz gibi eğneden kurtulmak için sadece müracaat etmek lazımdı her bir halde. Ama herkes ister ki egzimer lazeri uygun olsunlar ve herkes ister ki 100% görme bərpa olsun. O da 100% görme de eğer uşaqlıqdan eynə takılıbsa, görme tembelliği yaramayıbsa ancak o halde bərpa eləyə bilirsiniz. Yani doğrudur. Ben diğer... çok güzel bir yere değindiniz. Ben bu konuyu kısa izniniz olursa parantezle evet, açmak istiyorum. Genelde şöyle bir şey vardır. Sıfırlanma yöntemi diye bir cerrahi dünyada yoktur. Sıfıra sıfır olsun yöntemi yoktur. Hı hı. Ne vardır? Maksimum görmeyi sağlayacak yöntem seçmek. Mesela bir insanın doğuştan gözü 80% görür. %80 hı hı. görür. Hı hı. Siz lazer yapsanız da, lens koysanız da gözüne gene 80 görecek. Onu koyduğumuzda neden 100% görmüyor değil. Beyin olay şu, maksimum gördüğü seviyeye eyneksiz getirmek. Hı hı. Mesela hasta, öyle hastalarımız var ki şu an wavefront güdümünde intralez yapıyoruz. 100% görüyor ama sferik aberrasyonları attığımızda Zernike polinomları vardır. Katmanlar vardır bu şekilde. O polinomları temizlediğimizde bunlar wavefrontla temizlendiğinde 120-150% hatta gelen görmeler var. Bunlara hakikaten ideal korneal ablasyon deriz. Yani doktor 150% görmeye 150% gören hastalar var, var. Doğru. Ve şöyle bir şey. 10 hastadan 5'i 6'sı 150% gelir. Eğer doğru sistemi, doğru yöntemi seçerseniz, doğru teknolojiyi, doğru merkezde, doğru cerrahlarla yaparsanız, insan ışık dağılımını attığınızda korneanın bazı bölgelerinde wavefrontla, özel teknolojiyle temizlediğinizde tam şöyle bir deyim vardır. Kartal görüş derler. Kartal. Eagle vision. Gerçi biz kartallarla şöyle yarışamayız. Kartal insanın 16 katını görür. Hatta İnsan kartal kadar göremez. Aha. Ama deyim oradan gelmiştir. 150% kadar yükselen bir görmeye sahip. Doktor, böyle danışırsınız. Benim görmem 100%'di. Problem yoktu ama o kadar güzel izah edirsiniz ki, lazer ameliyatında az qalada müraciət eləməkdir ki, 150% görme olsun. Teşekkür ederim. Yine biz mövzumuza devam edəcəyik. İstəyirəm bir görüntümüz yayınlansın, değerli izleyicilerimiz. Tamam. Buyurun izleyin. Thank you.
Davam edirik, dəyərli izləyicilərimiz. Mövzumuz göz xəstəlikləri, eksimer lazer əməliyyatı, katarakta əməliyyatları haqqındadır. Qonağımız Dünya Göz Bakı Xəstəxanasında fəaliyyət göstərən uzman cərrah oftalmoloq, operator doktor Bülənd Ayandır. Suallarınız varsa mövzumuzla bağlı həkim atlatış Instagram səhifəmizə yaza bilərsiniz. Bülənd bəy cavablandıracaqdım. Bülənd bəy, lazerlə bağlı digər bir suallarda bu qədər yüksək nömrələri həqiqətən aradan qaldırırsınız, sıfırlayırsınız, dediyiniz kimi 100% görməni bərpa edirsiniz, əsas eynəkdən azad edirsiniz insanları. Amma yenə də yəni hansı insanlar hansı metodlarla eynəkdən qurtula bilərlər? Yəni eksimer lazer əməliyyatına uyğun olan insanlar, məsələn yüksək nömrələr varsa hansı metodlardan qaldırırsınız? Şimdi korneanın boynuz gişesinin yaptığımız ameliyatların bir limiti vardır. Bir kalınlığı vardır. Önşü her hasta aynaya bakarsa önünde renkli tabakasının önünde parlak bir cam tabaka vardır. O cam tabakanın bir limiti vardır. Limiti de miyoplarda, kalınlıklarda 10-12 dereceye kadardır zorlarsak. 10 derece, 12 derece kadar miyoplardır. Menfi. Ve 5,5-6 dereceye kadar astigmatlar. Ve 5 dereceye kadar, şimdi artık 5,5'a kadar yükseltiler bazı lazerlerde, hipermetroplar. Aha. Bunların dışındaki hastalarda artık intraoküler cerrahimiz vardır. Göz iç ameliyatı. Bu yüzeysel korne ameliyatı, boynuz gişesi. Onun içinde de göz iç ameliyatı vardır. Göz iç ameliyatlarının da birkaç türü vardır. Bir, içerideki insanın kendi linzasına hiç dokunmuyoruz. Hiç dokunmadan. Ya iris tabakasına, iris claw dediğimiz, irise kıskaç takarak koyduğumuz numara vardır. Aha. Onlar 20 dereceye kadar temizler gözü. Aha. Ve 4 derece, 3,5-4 derece kadar astigmatı siler. Yani bunlar, iris gözünün güzellik işareti, rengi gözünün renkli tabakası. Renkli tabaka. Bakın bende ve sizde kahverengi bir tabaka, aha, var. Ona tuttururuz. Aha, mavi, yeşil gözlerde daha belirgindir. Aha. Onlara tutulduğunda lens içinde görülür. Aha. Ona iris claw denir. İrise kıskaçlı takarız. Onun dışında ön kamerası uygun olmayan bu lense, bu sefer kendi lensinin üstüne lens koyarız. Aha. Lens üzeri lens, çift lens takarız. Hı hı. Onlar plate optik dedikleri çok ince haptiklidirler. İnciciktirler, kendi lensin üstüne yatar ve denge sağlar. Onun dışında da buna da mı uygun olmadı? Gözünün içine akıllı linza koyarız. Kendi merceğini alırız. Gözünün içine akıllı linzalar koyarız. Bunlar da son teknolojiler. Ben size şöyle söyleyeyim. 18 yaşından gün almış ve 80 yaşına kadar, aha, bütün hastalarda istedikleri zaman hayatlarına eyneksiz devam edebilirler. Sadece hastalığa yönelik tedavi değil, estetiğe ve konfora yönelik ameliyat yapıyoruz artık. Eskiden bu ameliyat imkansız, mesela şu hastaya ameliyatı imkansız raporu var elinde. Hı hı. 24 derece. Aha, ben de diyorum ki ona mesela bakın göz içi kendi lensinin üzerine lens koyacağız. Piggyback implantation yapacağız gözüne. Çünkü ICL uygun olmayacak. Ön kamerası dar. Piggyback implantation, kendi lensine dokunmayacağız. Hı hı. Kendi lensinin üstüne lens koyacağız. Bu menfi 24 xəstə indi. Menfi 24 sıfır olacak. Eynəklə aslında 100% görməsi var. Yok. Ona göre de. Yoksa menfi 24'ün eynəklə de doğuştan 60%'a kadar görmesi var. Aha. 60%'ın üstünde doğuştan gelmiyor. Hı-hı. Yüksek numaralarda 13, 14, 15 derece miyopların üzerinde 100%'a kadar maalesef doğa olarak doğuştan görmesi müsait değil. Retina sinir tabakasına bağlı. Bizim, hı-hı, ameliyata bağlı değil. Kendi yapısına bağlı değil. Anne rahminden, doğuştan gelen bir zafiyet var. Hı hı. Ama biz ne yapacağız? 24 derece eyneği kaldırıp ömür boyu eyneksiz kalacak. Ne güzel. Ve gördüğü maksimum seviyeye gelecek. Hı hı, ne güzel. Doktor, hele biz menfi 24'ü gösterdik ki sıfırlayırsınız. Ama bir izleyicimiz yazıp ki, mende bir gözüm menfi 5, bir gözüm menfi 6, astigmat var. Deyirler ki, nömrələr büyüktür. Yok, lazerler değil. Aradan kaldırmak mümkün değil. Buyursun lütfen, tarafımıza buyursun. Menfi 24'ün yanında menfi 6 nedir? Tarafımıza buyursun. Bu seyircimize her şekilde hem tedavisine hem yardımcı olacağız. 5 ve 6 derece astigmat artık kombine korneal cerrahi vardır. Hı-hı. Lazer cerrahisi uygun olarak kombine korneal cerrahisi vardır. Uygun olan lazer, Excimer lazera onu lazerle alırız. Gerisinde de limbal gevşetici, limbustan gevşetici insizyonlar yaparız. LGI dedikleri. O zaman geri kalan astigmatizmaya da bununla sıfırlarız. Tek seanslı ameliyat olur. Astigmatını yaparız, lazerini yaparız. Korneadan çok küçük elmas bıçakla
kesiler yaparız iki tarafına. Arkuat kesiler yaparız. Kornea hemen formasını alır ve bu hastada 6 derece astigmatı sıfırlanır. Yani doktor dediğiniz gibi astigmat, mürekkep astigmat, miyoplar, hipermetrop hiçbir farkı yok da eğer eynerden kurtulmak isterlerse nömrələr -24-28'e kadar da olursa hiç korkmasınlar. Seve seve her türlü. Dünya gözde bir de şöyle bir özellik vardır. Aha. Belki takip etmişsinizdir. Dünya gözün artık birçok ülkede şubeleri vardır. Yani. Dünyaya neden bizim hastanemizin yöneticileri, yönetim ve patronları neden gidiyorlar açmaya? Ama işlerim yok. Neden 20-30-40 tane hastane açsınlar? Aha. Bu insanlar yeterince varlıklı insanlar. Şöyle söylüyorlar. Yapılmayan, her ülkede yapılmayan ameliyatları biz yapmak için geliyoruz. Ne güzel. Gözde imkansız sayılan bütün ameliyatları dünya göz bunları yapmak için geliyor. Bütün amaçları yüksek bir idealizm ve bir isim. Dünya gözde olmayan bir şey olamaz. Həm mütəxəssislər, sizin kimi həkim mütəxəssislər tərəfindən, həmçinin də texnologiya baxımından. Hər şey o cümlədən Dünya Göz Bakı xəstəxanasında da bütün Dünya Göz şəbəkələrində olduğu kimi dünyada doğrudur. Bütün texnoloji avadanlıqlar, modern texnoloji avadanlıqlar təchiz olmuşdur. Siz işinizi rahat görə bilirsiniz. Doktor, yəni oftalmologiya bu qədər sürətlə inkişaf eləyir. Özünüz deyirsiniz ki, gözləmədiyiniz möcüzə kimi bir əməliyyatlar meydana çıxır. Aynen. İnşallah elə bir gün gələr ki, uşaqlarda da artıq 18 yaşını gözləməzlər. Uşaqlarda da əməliyyat icra eləmək olar. Uşaqlara da çünki eynəklər çox diskomfort verir. Doğrudur. Böyük diskomfort verir. Yəni uşaqlar neçə yaşından? Hamı da 18 yaşından başlamalıdır. 18 yaşında şöyle, dünyada kornea gelişimini, boynuz gişesini ve gözünün ön arka çapının uzaması genelde %80-85 hastalarda 18 yaşında durur, kesilir. Öyle. Her şey. Eğer bunlar 18 yaşını bekleriz. 18 yaşını beklediğimizde bir sene takibini yaparız. Aha. Numaraları değişmemesi lazım. Hı hı. Bir sene boyunca numaraları hiç değişmiyorsa her türlü eynekten kurtulmaları mümkündür. Hı hı. Esas kaydelerdiniz kimi? Bir moto vardır. Aha. Doğru kurum, doğru hastane, doğru cerrah, doğru yöntem, doğru zaman. Tamamıyla bir dəfəlik belədir xəstəliyin müalicəsi və bir də artıq geriyə dönmə ehtimalı əlbəttə ki, yox, tam suallar verirlər. Linzalar ömürlük qalırmı, yoxsa nə vaxtsa dəyişmək lazım olacaqmı? Lenslər, ben şöyle söyleyeceğim. Bir tarafı sevindirici, aha, bir tarafı üzücü. Neden? Neden? Gözümüz içine taktığımız lens teknolojisi insan ömrünün 3,5 katı fazla yaşıyor. Aydın da ona göre üzücü. İnsan ömrü bizim taktığımız göz içi lenslere yetmiyor. İnsanda 250-300 sene ömür olsaydı göz içindeki lensler bizimle birlikte 250-300 sene yaşayacaktı. Özel maddeden yapılan lensler. Ve bu elbette ki lenslerin, linzaların keyfiyyatı çok önemlidir ki Dünya Göz Bakı Xəstəxanasında da tabii ki en keyfiyyatı linzalardan istifadə edirsiniz. Ümumiyyətlə, xəstələrin istəyinə bağlı dəyişir mi, yoxsa siz tövsiyə edirsiniz xəstəliyi uyğun olarak dəyişirsiniz? Bu kendim de değinmek istediğim bir soru. Bazen böyle yanlış anlaşılmalar ya da kırgınlıklar oluyor. Ben şöyle söyleyeceğim. Genelde mesleğimde taviz vermeyen bir cerrahım. Kaliteden hiç taviz vermiyorum. Hastalara da şunu söylüyorum. Gözünüz ucuz malzeme, kalitesiz lens koymamanız gerektiği kadar kıymetli bir organdır. Bu ne demek istiyorum? Dünyanın her türlü her yerinde üretilen göz mercekleri vardır, göz lensleri vardır. Bazen hasta yanımıza gelir ve der ki, işte bizde 100 manatlık lens var, onu takmak istiyoruz. 200 manatlık lens var. Ben hastalarıma her zaman söylüyorum. Gözünüze ne kadar değer verdiğinizi seçtiğiniz lense bağlı. Çünkü neden? Dünyanızın her şeyi, bakın sizin her şeyiniz gözünüzdür. Gözünüzü kapatın, geri kalan dünyanız size bu kalıyor. O gözünüzün içine kıymeti düşük, kalitesi düşük lensler seçmeyin. Daima FDI onaylı olsun, dünyanın bütün ülkelerinde kabul olsun ve üstünde başka bir lens şu an dünyada olmasın. Hı hı. Mutlaka hastalarıma şunu söylüyorum. 500 manat vermeyin, 1500 manat verin lensiniz için. Ama şunu bilin, o lens sizin ömrünüzün 3 katı yaşayacak. Hı-hı. Ve gözünüzde asla bozulmayacak. Hı-hı. Rahatlıkla, güvenle artık hiç ne fikirleşmeden. Asla. Gözünüzden hiç taviz vermeyin. Elbette. Her zaman söylüyorum hastalarıma. Pulunuz, paranız olmasa bunda utanacak bir şey değil. Utanacak şey şu. Cerrah bile bile hastasına kötü linza takması utanılacaktır. Hı-hı. Cerrahi açısından. Hı-hı. Hasta için de şudur. Kendi gözüne hiç değer vermeyerek en ucuz, en kalitesiz malzemeyi gözünün içine takmak. Bu hasta açısından utanılacaktır. Ben hastalarıma şunu söylüyorum. Kaliteli lens takamazsanız gözünüze ameliyat olmayın ve bekleyin, gözleyin. Hı hı.
Nə gözəl, doktor. Deməli, mən istəyirəm suallarımızdan da səsləndirim. Lütfən. Deməli, bir izləyicimiz yazır ki, qardaşımın 35 yaşı var, bir gözü 20%, biri 10% görür. Amma doktor deyir ki, əməliyyat etmək olmaz gözün quruluşuna görə. Yəni, bu mümkündürmü, yoxsa dediyimiz kimi hər bir halda əməliyyat mümkündür? Orada biraz bir eksiklik var. Aha. 35 yaşında gözü doğuştan tembel bir gözsə, amblyop ki gözsə, doğru söylemiş, amblyop Aha. göz düzəlməz. Amma şöyle bir şey, lensində ya da boynuz gişəsində bir kusur varsa ve bundan dolayı 10 ya da 20 faizi varsa lütfen bir dünya gözün merkezine başvursun. Mutlaka eğer yapılacak dünyada bir kurum bir şey varsa biz onu mutlaka yaparız. Aydındır. Yenə də müraciət eləsinlər. Dünya Göz Bakı Xəstəxanasının ekranlarda gördüyünüz nömrələrinə yığa bilərsiniz, əlaqə saxlaya bilərsiniz. Suallarımız yenə gəlir. Mən bir də belə bir sual yönləndirmək istəyirəm sizə. Şəkərli diabet varsa, yenə də linzalarda bir dəyişiklik olur mu? Şimdi şəkər hastalarında önemli olan arkadaki damar bölümü, retina bölümünde, damar tabakasında ve retinada hasar olmaması, Aha. kanama olmaması. Damarlarda ve retina tabakasında kanama olmaması. Lenslerde tabii ki onlara biraz diğer hastalardan daha özellikle lens seçme şeyini özenini gösteriyoruz. Ama onlarda problem lens seçimi değil. Onlarda problem kendi hastalığını ilerleterek lensi bozmazlar. Göz içindeki lens bozulmaz. Aha. Kanama olduğundan dolayı, kanamadan dolayı, orada sıvı toplandığından dolayı diyabet hastaları onlar bu yüzden görmez. Yoksa bizim taktığımız lenslerde asla bozulma olmaz. Hı hı. Sadece onda yanaşma tarzınız evet. değişebilir. Evet. Diğer bir sorumuz yine de izleyicimiz qeyd edilir ki, deməli, uşağın 12 yaşı var, görmə tənbəliyi artıq yaranıb deyirlər. Gələcəkdə eczimer lazerlə aradan qaldırmaq mümkündürmü? Bayaq əslində siz bu mövzunu qeyd elədiniz. Evet, onu anlattım. Göz tənbəlliyi tedavisi, ama kesin tənbəlsə, korneasında çünkü eğrilik olabilir, keratokonus olayı olabilir. Keratokonustan netleştiremez karşısını, onun tembelliğini olduğunu düşünürler. Aha, mutlaka göstersinler. Keratokonus değilse, amblyopsa, kesin teşhis konulduysa, 12 yaşından sonra şöyle yapılabilir. Nörovizyona, nevrovizyon tedavisine başvurabilir. 10, 15, 20 faiz daha yükseltilebilir. Nörovizyon programları vardır Aha. dünya gözde. Müraciət eləsinler. Böyle bir sualımız var, mən de onu oxuyacağım, siz daha yaxşı bilirsiniz. Qızımın bir gözü mənfi 4 və mənfi 5 digər gözü. Rəngli optik linza əməliyyatı mümkündür mü? Rəngli optik linza mən birinci dəfə deyişdim. Yox, orada var mı böyle bir? Şöyle, herhalde seyircimiz tam izah edememiş. Mənfi 4, mənfi 5'i hiç problem değil. Kaç yaşında hasta? Yaşını qeyd eləməyib. Heç bir yani problemi yok. 18 yaşın üstündeyse, numarası da son bir sene ilerlemediyse Aha. kesin tedavisi vardır bir. Ama göz renginin değiştirme sistemi büyük bir ihtimalle Aha. artık başlamıştır. Bunlara henüz daha evet, müracaat etsin. Henüz icaze yoktur Aha. FDI tarafından. O çıktığında yakında o da olacak. Bizim vaktimiz bitti. Birce sağımız da ben seslendiririm. Müsbət 4.5 var. Lazerler mümkün değil mi? Müsbət 4, hipermetrof, müsbət 4.5. Ya, tam olarak şeyini... Müsbət 4. 4.5. 4.5. Tabii. Mümkündür. 5.5-6'ya kadar yapılır. Sizin 5.5'a kadar nömrə, yani belə deyə, her bir halda eyniyyətdən qurtulmamışsınız. 5'e kadar, 5'e kadar hipermetroplar hiç çekilmesinler. Lazer olabilirler. Ondan sonra da diğer metotlar. Ondan sonra diğer metotlar. Mümkündür eyniyyətdən qurtulmaq her bir halda. Mümkündür, her bir yeter halde. Ki düzgün həkim mütəxəssisə müraciət olsun. Her şekilde hastalarımız eyneksiz yaşayabilirler. Bülent Bey, çok teşekkür ederim size. Ben geldiğiniz için, güzel bilgileriniz için. Size uğurlar yana gözleyeceğiz. Çok teşekkür ederim. Hoş oldu çok. Sağ olun. Değerli izleyicilerimiz, bir daha hatırladım ki, qonağımız Dünya Göz Bakı Xəstəxanasında fəaliyyət göstərən uzman cərrah oftalmoloq operator doktor Bülent Ayan idi. Əsas məqsədim Azərbaycanda piyələnmə adlanan xəstəliyə qalib gəlməkdir. Mən çox sevinirəm ki, insanların üzünü güldürürəm. Mən fəxr edirəm ki, bir Azərbaycanlı həkimiyim. Değerli izleyicilerimiz, hal-hazırda Ləman Med Klinikasının baş həkimi, terapiyev ziyetoloq Dr. Ləman Süleymanovanın qonağıyıq. Və Ləman xanım sizinlə incə və gözəl görünmək üçün sağlam qıdalanmanın sirləri ilə bölüşəcək. Ləman xanım, hoş gördünüz. Hoş gününüz olsun. Necəsiniz? Elhamdülillah, teşekkür ederim. Yenə ki, çox gözəl pozitiv auranız var. Teşekkür edirəm. İstəyirik həmişə olduğu kimi tamaşaçılarımızı məhz bu mövzuda maarifləndirəsiniz. Hər kəs təbii ki, gözəl görünmək istəyir, incə gözəl bədənə sahib olmaq istəyir. Necə qıdalanmaq lazımdır, nə etmək lazımdır? Hər birimiz incə və gözəl bədən quruluşuna sahib olmaq istəyirik. Zərif qamətə sahib olmanın ən vacib olan şərtlərindən biri də sağlam qidalanmadır.
Artıq çəkidən əziyyət çəkənlər, artıq Ləman Süleymanova var. Ləmanla aç qalmadan sağlam şəkildə 15 günə 5 kiloqram bölgəsəl arıqlayacaqsınız. Diyetologiya elmində bölgəsəl arıqlamanı məhz mən icad etmişəm və sayəndə Azərbaycanda piyləmədən əziyyət çəkənlərin sayı günü-gündən azalır. Bu mənim üçün böyük bir fəxrdir. Mən fəxr edirəm ki, bir azərbaycanlı həkimiyəm və mənə çox vaxt sual ünvanlayırlar ki, Ləman xanım, olur ki, bəzi mütəxəssislər artıq çəkidən əziyyət çəkən insanlara müəyyən zəhərli dərmanlar, preparatlar təyin edirlər, narahat olmayın. Ləmanla heç bir zəhərli dərman, heç bir preparatlardan qətiyyən istifadə etməyəcəksiniz. Bu kimi zəhərlərin orqanizm böyük bir mənfi fəsadı vardır ki, müxtəlif xəstəliklərə gətirib çıxarır və siz ac qalmadan sağlam şəkildə arıqlayacaqsınız, xüsusi ev yeməklərlə arıqlayacaqsınız ki, hətta menyuda sevdiyiniz bütün nemətlər belə olacaq. Və əziz xanımlar, diqqətli olun, çünki biz xanımlar şirniyyatı çox sevirik. Menyuda hətta şirniyyat da olacaq və əziz bəylər, Azərbaycan bəyləri qidaya həssas olursunuz və sizin qidaya həssaslığınızı nəzərə alaraq sizin üçün xüsusi individual proqram tərtib edirəm ki, bir aya 10 kiloqram arıqlayırsınız və menyuda bütün dadlı yeməklər, Azərbaycanın milli mətbəxindən özəl yeməklər belə menyuda öz yerini alır və siz qətiyyən ac qalmadan həm də bölgəsəl arıqlayırsınız. Xanımlar, yenə də qayıdırıq sizə. Biz xanımlar çox gözəl görünmək istəyirik, incə görünmək istəyirik. Xüsusilə yay fəslində xanımlar üçün özəl, maraqlı, individual proqramlar tərtib edirəm ki, 15 günə 5 kiloqram arıqlayırsınız. Və əziz xanımlar, artıq havalar isindikcə üst geyimlər çıxarılır. Əgər 5 kiloqram artıq çəkimiz varsa, biz böyük bir kompleks yaşayırıq və tez bir zamanda bu çəkidən qurtulmaq istəyirik. Narahat olmayın, sizin xoşbəxtlik pəriniz Ləman Süleymanova var. Öz sehirli çubuğumla sizi çox gözəl və incə bədən quruluşuna sahib edəcəyimə söz verirəm. Qətiyyən ac qalmayacaqsınız. Yay fəslində xanımlar üçün özəl proqramlar tərtib olunur. Hətta istər xanımlar, istər bəylər, sizin zövqünüzə uyğun xüsusi proqramlar tərtib olunur. Zövqə uyğun yeməklər menyuda olur və siz hətta axşam yeməklərində belə dadlı yeməklərini yeyərək həyatdan zövq alacaqsınız. Bilirik ki, biz gözəl görünmək istəyirik hər birimiz. Həyatdan zövq almaq istəyirik, öz gözəlliyimizə fəxr etmək istəyirik, gözəl qamətimizə fəxr etmək istəyirik. Azərbaycan günü-gündən inkişaf eləyir. Artıq ölkəmizə turistlər gəlirlər və bizim iqtisadiyyatımız, səhiyyəmiz günü-gündən inkişaf edir və biz nə olar ki, sağlam və gözəl görünüşümüzlə də başqa millətlərdən seçilməyə bacaraq və istəyirəm ki, ölkəmizə gələn turistlər xüsusilə bizim nəinki milli mətbəximizi tərəfləsinlər, hətta Azərbaycanda hər bir insan gözəl və sağlam bədənə sahibdir, incə qamətə sahibdir. Məhz xanımlar, məhz bunu mən istəyirəm və əsas məqsədim Azərbaycanda piylənmə adlanan xəstəliklə mübarizə aparmaqdır və vətənimin hər bir yəni şəxsini sağlam, gözəl ruhda, gözəl, sağlam bədənə görmək istəyirəm ki, mənim də əsas məqsədim budur. Əsas məqsədim Azərbaycanda piylənmə adlanan xəstəliyə qalib gəlməkdir. Mən çox sevinirəm ki, insanların üzünü güldürürəm. Mən fəxr edirəm ki, bir Azərbaycanlı həkimiyəm. Bugün mən sizi bir pasiyentimlə tanışatmaq istəyirəm. Şamaxı rayonundan müraciət edib və biz bir aya çox gözəl nəticə əldə etmişik. Artıq 13 kiloqram çəki atıbdır Oqtay müəllim. Mən istərdim ki, Oqtay müəllimin öz dilindən onun təsiratlarını eşitək. Mən Şamxalı Oqtay, Şamaxı rayonundan gəlirəm. Ləman xanımda Xəzər TV-sində görmüşdüm. Yəni, necə oldu müraciət elədiniz Ləman xanıma? Hansı çəkidə idiniz? Başqa bir sağlamlıqla bağlı, çəkiyə bağlı problem var idi? Müraciətini Xəzər TV-də görmüşdüm Ləman xanımı. Yəni, belə arıqlama barədə danışırdı. Mən də istədim ki, özümü yoxlayayım. Birinci inanmırdım ki, yəni arıqlayaram. Yəni, bura gələndə də belə inamsız idim. Neçə kiloydunuz? Sonra 105 kiloydum. 105 kilo. Sonra Ləman xanım yazdı mənə şeyə, proqram yazandan sonra getdim, davam elədim proqrama. Belə çox birinci harca 3-4 gün özümü çəkmədim ki, yəni inanmadım ki, bu dərəcədə arıqlayaram. Amma riayət edirdiniz yəni proqrama. Hə, düzgün riayət edirdim. Yəni orada necə varsa, nə yeməklər vaxtı-vaxtında, əsas vaxtlar. 105 kiloqram çəkinə başladınız. 105 kiloqram idim, hə. Nə qədər vaxtdan sonra? Bir həftədən sonra çəkdim, gördüm ki, 1-2 kilo çəki salmışam. Sonra bugünkü günü 91 kilo. 91 kilo.
Nə qədər keçib üstündən? Üstündən bir ay keçib. Bir aya? Bir aya. Neçə kilo oldu? 14 kilo. Bir aya 14 kilo. 14 kilosu ki, çəkim düşüb. Yəni, Rəhman xanıma təşəkkür edirəm, həqiqətən də. Yəni, proqram necə idi? Məsələn, inanılmaz idi, amma belə başardıq da, yəni yaxşı oldu. Pəhriz, yəni çoxmu acılıq? Həmişə Ləman xanım deyir ki, şirniyyat da olur, yəni hamısı var idi. Şirniyyat da var idi, məsələn, alma piroqi, belə var idi, məsələn. Yəni yemək yiyə yarışmaq? Səhər səhər normal yeyirəm, vaxt-vaxtdan yiyən yeməklər. Yəni, ürəyim istəyən yeməklər də var, məsələn, buğlanma, belə şeylər. Onlar da yeyirdim, məsələn. Normalda yemədiyim bir şey yoxdur. Yəni, ac qalmadan yiyə yiyə, şirniyyat gündə və iş yollaşdan da ki, sən elə yiyirsən, biz necə arıqlıysan, yəni hər vaxt, yəni belə vaxtı-vaxtına yemək, amma həm də ki, eyni zamanda çəki atmaq. Belə. Bir aya 14 kilo? Bir aya 14 kilo, bəli. Heç bir dərmandan yəni, istifadə etmədiyim, yəni heç bir dərmandan, kokteyldən istifadə etmədiyim, ev yeməkləri ilə yəni, bölgəsəl arıqladım, yəni belə. Təşəkkür edirik sizə, çox sağ olun. Çox sağ olun, Ləman xanım sağ olsun, siz sağ olun. İncə və gözəl bədənə sahib olmaq istəyənlər, xüsusilə xanımlar, övladları artıq çəkidən əziyyət çəkən analar, uzun illər yığdığınız çəkidən tez bir zamanda azad olmaq istəyirsiniz, gözəl görünmək istəyirsiniz. Artıq sizin Ləman Süleymanova var və yenicə açılmış Ləman Med Klinikası fəaliyyətə başlayıb. Mən sizləri dəvət edirəm, mən sizin xoşbəxtlik pəriniz olmaq istəyirəm. Uşaq və yeniyetmələrdə piyləmə mənim əsas elmi işimdir və mən son illərdə böyük bir uğurlara imza atmışam. Sayəmdə uşaqlarda piyləmədən əziyyət çəkənlərin sayı günü-gündən azalır və uşaqlar üçün xüsusi individual proqramlar tərtib olunur. Balacaların sevdikləri bütün özəl qidalar menyuda olur. Hətta yay fəslinə uyğun olaraq dondurma belə menyuda olur və övladınız ac qalmadan sağlam şəkildə müalicə və arıqlayır. Müəyyən xəstəliklərdən əziyyət çəkən insanlar diqqətli olsunlar. Olur ki, ümumiyyətlə endokrinoloji, qalxanvari vəz xəstələri, şəkər xəstələri, mədə-bağırsaq xəstəliyinə əziyyət çəkən insanlar və sair xəstəliyinə əziyyət çəkən insanlar qətiyyən narahat olmayın. Mən mütəxəssisəm və hər birinizə uyğun olaraq xəstəliyinizə, keçirdiyiniz xəstəliyinizə uyğun olaraq proqramlar, özəl müalicə və arıqlama proqramları tərtib edirəm. Əgər şəkər xəstəsinizsə, qanda şəkərin, yəni əgər şəkər xəstəsinizsə, şəkərli diabet xəstəsinizsə, istər ikinci, istər birinci tip sizə özəl menyu tərtib olunacaq, müalicə və arıqlama menyusu tərtib olunacaq ki, siz ac qalmadan arıqlayacaqsınız. Hətta qanda şəkərin miqdarı tənzimlənir. İnsulin dirəncindən əziyyət çəkənlər təbii ki, özəl müalicə və proqramlar tərtib olunur ki, heç bir preparatlardan, dərmandan istifadə edilmədən qanda insulinin miqdarı normaya salınır. Bu, ən çox təsadüf edir uşaq və yeniyetmələrdə və 35 yaşından yuxarı insanlarda qətiyyən narahat olmaya bilərsiniz, analar. İstər böyük yaşlı insanlar, uşaqlara əziyyət çəkən, övladlara əziyyət çəkən analar çəkinmədən yəni, övladınızı gətirə bilərsiniz, müraciət edə bilərsiniz və aç qalmadan sağlam şəkildə xüsusi özəl müalicəvi proqramlar tərtib olunur. Mən məsələ görərdim ki, ümumiyyətlə, hər biriniz mütləq və mütləq həkim nəzarətində olasınız. Bəzən həkimə müraciət etməyə çəkinirsiniz və olur ki, xəstənin ən sonuncu stadiyasında artıq həkimə müraciət edirsiniz. Mən məsləhət görərdim ki, 6 aydan bir mütləq müayinələrdən keçəsiniz. Çünki Azərbaycanda kifayət qədər çox savadlı həkimlər vardır və Cənab Prezident İlham Əliyevin uğurlu siyasəti nəticəsində xüsusən də səhiyyəmizdə böyük inkişaf var və gənc həkimlər sayı günü-gündən çoxalır və təcrübəli həkimlərimiz o qədər çoxalıb ki, artıq xaricə belə müraciət etmək istəyənlər öz ölkəmizdə savadlı kadrlarımıza, həkimlərimizə müraciət edirlər və bunun üçün biz, mən öz gənc həkim olaraq əldə etdiyim nailiyyətlərimə də görə bizim cənab Prezident İlham Əliyevə böyük minnətdarlığımı bildirirəm. Məhz onun gənclərə böyük dəstəyi vardır, gənc həkimlərə, gənc kadrlara böyük dəstəyi vardır ki, indi gənclər arasında istər həkim, istər müəyyən iqtisadiyyatda, səhiyyədə, bütün sahələrdə inkişaf gedir və gənc kadrların sayı günü-gündən çoxalır. Bu bizim üçün böyük bir fəxrdir. Əzizlərim, sağlam, gözəl,
bədən quruluşuna sahib olmaq istəyirsinizsə, sağlam yaşamaq, sağlam qidalanmaq istəyirsinizsə, sağlam arıqlayıb və çəkinin sonradan geri qayıtmamasını istəyirsinizsə, buyurub Ləman Med Klinikasına müraciət edə bilərsiniz. Mənim əsas özəlliyim də budur ki, itirilən çəki sonradan geri qayıtmır, çünki sağlam şəkildə arıqlayırsınız. Menyuda hətta duz, yağ, bütün karbohidrat, zülal, bütün vacib olan, insana əhəmiyyətli olan bütün vacib olan maddələr sizin qidanızda olacaq. Siz ac qalmadan sağlam şəkildə arıqlayacaqsınız və itirdiyiniz çəki sonradan əslə geri qayıtmayacaq, bölgəsəl arıqlayaraq həyatdan zövq almayacaqsınız. Ləman xanım, təşəkkür edirəm həmişəki kimi faydalı bilgilər üçün. Çox sağ olun. Əsas məqsədim Azərbaycanda piyələnmə adlanan xəstəliyə qalib gəlməkdir. Mən çox sevinirəm ki, insanların üzünü güldürürəm. Mən fəxr edirəm ki, bir azərbaycanlı həkimiyəm. Dəyərli izləyicilərimiz, hal-hazırda canlı yayımda növbəti mövzumuza keçid alırıq. Mövzumuz qurd xəstəlikləri haqqındadır. Qonağımız Azərbaycan Tibb Universitetinin dissertantı, müxtəlif mükafatlarla nominantı, Limay Klinikasında fəaliyyət göstərən həkim parasitoloq Maya Rüstəmovadır. Maya xanım, xoş gəldiniz sizə. Xoş gəldik. Necəsiniz? Təşəkkür edirəm, minnətdarım. Biz təşəkkür edirik gəldiyinizə görə. Əslində sizin səsinizi biz digər ölkələrdən eşidirik. Biraz bilgilərim var ki, Türkiyədə, xüsusən də Ankarada, digər xəstəxanalarda bu əməkdaşlıq edirsiniz. Yəni müalicələrinizi orada da uğurla tətbiq edirsiniz. Bilirəm ki, daim axtarışdasınız, yeniliklər axtarışındasınız. Ölkəmizdə də o müalicələri tətbiq edirsiniz. Biraz istəyirdim ilk bu haqda məlumat verək. Sonra keçək əsas mövzumuz olan qurd xəstəliklərinə. Bəli, mən bu yaxında İstanbulda sərgidə oldum. Orada Ankarada Doğal Həyat Klinikası var. O klinika ilə da mənim əməkdaşlığım var. Onlarla da birlikdə çalışırıq. Və qurd xəstəliklərindən həmişə olduğu kimi, yəni işimizə uyğun olaraq, biz hər zaman danışırıq. Bugünkü günü də yenə mən qurd xəstəliklərindən danışmaq istərdim. Qurd xəstəliyinin orqanizmiyə törətdiyi fəsadlardan və yaxud da ki, hansısa bir xəstəliklərin yaranmasından danışmaq istərdim. Bəli, insan orqanizmində müxtəlif qurd növləri ola bilir. Yəni, yaşından asılı olmayaraq hər bir insanda qurd xəstəliyi yarana bilər. Yəni, hər bir sağlam insan hər bir yerdə qurd xəstəliyinə yoluxa bilər. Demək olar ki, qurd xəstəliyi əsasən yuğulmamış göyərti, meyvə, tərəvəz, qida su vasitəsi ilə yoluxma ehtimalında ola bilir. Əsasən də uşaqlar qurd xəstəliyinə daha çox, daha tez zamanda yoluxa bilirlər. Ümumilikdə qurd xəstəliyi olan insanlarda bir çox xəstəliklərin yaranmasına səbəb olur, yəni yaranmasına. Meydana çıxır. Bəzi halda da ki, qurd xəstəliyi olan şəxslərdə hansı bir xəstəlik varsa, bu xəstəliyin sağalmasına da ləngiməsinə yəni, gətirib çıxarda bilir. Demək olar ki, qurdlar, yəni helmintlər və onların sürfələri insan orqanizminin üzüb və toxumalarını zədələyir, qida maddələrin və vitaminlərin orqanizmə sovrulmasına da mane olurlar. Qurd xəstəliyi olan şəxslərdə, mən ilk öncə bunu da qeyd etmək istərdim. Biz qurd xəstəliyinin törətdiyi fəsadlardan danışırıq. Yəni, bunu çox qabartmaq istəməzdim. Yəni, bunu ona demək istəyirəm ki, yəni, qurd xəstəliyi bir xəstəliyin yaranmasına səbəb ola bilən bir şeydir. Bunun üçün hər bir insan istər özündə, istər uşaqlarında diqqətli olması mütləqdir yəni. Qurd xəstəliyi olan şəxslərdə ağız qoxusunun olması, bədən çəkisinin azalması, iştahanın azalması, müxtəlif allergik reaksiyaların olması, müxtəlif görürsünüz ki, baş ağrısı, baş gicəllənməsi, yuxusuzluq, əsəbilik kimi halların olması ilə də özünü biruzə verə bilir. Demək olar ki, hətta qavrama qabiliyyətinin pozulmasına, zihni və fiziki zəifliyə, huşsuzluğa, uşaqlarda yaddaş zəifliyinə belə gətirib çıxarda bilir. Biz hər zaman verilişlərimizdə söyləyirik ki, 18 yaşına qədər uşaqların ildə bir dəfə mütləq şəkildə müayinə olunması lazımdır. Yəni, uşaqlar bir 2 yaşdan sonra, 1 yaşdan sonra mütləq şəkildə qurd xəstəliyindən bağlı yoxlanılmalıdır və uşaqların inkişafına da daha çox təsir göstərə bilir. Qurd xəstəliyi olan uşaqların boyuna təsir göstərə bilir. Uşaqlar alçaq boylu olurlar, bəzən arıq olurlar, yəni yaddaşlarında zəifləmələr olur. Hətta görürsünüz ki, uşaqlarda yaşıtlarından geri qalırlar, dərisinin rəngi solğunlaşır, dəridə müxtəlif tünt rəngli, ağ rəngli ləkələrin yaranmasına gətirib çıxarda bilir.
ümumilikdə qurd xəstəliyinin əlamətləri olduğu halda, istər diş qıcamaları zamanı, istər ağız suyu ifrazı zamanı mütləq şəkildə müayinələrin aparılması lazımdır. Bəzən görürsünüz ki, bəzi insanlar qurd xəstəliyi olduğu halda belə həkimə getməyə, həkimə müraciət etməyə utanırlar. Yəni, qurd xəstəliyinin olmasını mən deyərdim ki, heç də qəbahətli deyil. Bunun üçün nə utanmaq, nə də çəkinmək lazım deyil bu xəstəlik varsa yəni. Belə halda mütləq müayinələr düzgün aparılmalıdır ki, burada da müalicə düzgün geçsin və qurd xəstəliyi əsasən qidalardan yaranır. Yəni, bu elə də qəbahətli deyil. Çünki bir şey ki, qidadan yaranırsa, hər bir insan qidalanır. Bu zamanda qurd xəstəliyinin olmasından utanmaq, yəni çəkinmək lazım deyil. Bunu da qeyd etmək istərdim ki, bəzən görürsünüz ki, müayinələrin aparılmasına biraz ciddi yanaşmırlar. Elə hansısa bir qurdu gördük və yaxud əlamətini hiss etdik. Diş qıcanması dedikdə mən bunu qeyd edirəm. Bəzən bu diş qıcamalar sinir, əsəb sinir sistemindən də əlaqəli ola bilər. Yəni, orqanizmdə qurd xəstəliyi olmaya da bilər. Ancaq qurd xəstəliyi olduğu zaman burada birbaşa sinir sisteminə də təsirini göstərə bilir, əsəbə də təsirini göstərə bilir və yaxud da qurd xəstəliyi olduqda, yəni orqanizmdə dəri allergiyalarının, dəridə müxtəlif qaşınmaların, yaraların törənməsinə də gətirib çıxarda bilir. Belə halda mütləq şəkildə müayinələr aparılmalıdır və qurdun növündən asılı olaraq müalicələri həyata keçməlidir. Bəzən görürsünüz ki, bəzi insanlar qurd xəstəliyi ilə müalicələrində özləri müxtəlif dərman preparatlarından uzun müddətli istifadə etməyə çalışırlar. Belə halda da hədsiz çox qurd dərmanı qaraciyərə zərərlidir, başqa orqanlarda zədələyə bilər. Həkim nəzarəti olmadan, həkim müalicəsi olmadan hansısa bir qurd dərmanını vermək düzgün sayılmır. Ümumiyyətlə, dediyiniz fəsadlar hər kəsdə eyni ola bilirmi, yoxsa dəyişir yəni, fərdi olaraq orqanizmdə? Bəli, çox gözəl sual verdiniz. Yəni, ümumilikdə qurd xəstəliyi olan şəxslərdə müxtəlif fəsadlar, hər bir insan müxtəlif fəsadlarla bunu yəni, rastlaşa bilər və qurd xəstəliyi də hər bir insanda müxtəlif fəsadlarını törədə bilər. Bəzi 10 uşağın 10-unda da hansısa bir askarida qurdu varsa, hərəsində bir cür fəsadını törədə bilər. Yəni, uşağın birində qusma nəticəsi ola bilər, bəzi uşağın dərisində allergik fəsadlar yarana bilər, o birisi uşaqda arıqlıq, zəiflik ehtimalı ola bilər, iştahasızlıq ola bilər. Yəni, qurd xəstəliyi hər bir insanda müxtəlif fəsadlarla özünü biruzə verə bilir. Və ümumilikdə mən onu da qeyd etmək istəyirəm ki, bəzən görürsünüz ki, bəzi insanlar qurd xəstəliyinin müayinəsini aparmadan belə müalicələrə üstünlük verirlər. Ya uşaqlığımızda biz bu xırda bir qurd növüdür deyə bunu gördük. Xırda qurd növü dedikdə burada da qurdların növləri var. Yəni, insan orqanizmində nematohormontoz girdə qurdlar və platelmintez yastı qurdlar parazitik həyat keçirir. Əsasən, biz nematodozlardan danışırıq. Askaridoz, trikosefalioz, enterobiozlardan biz əsasən, biz qoyruq və tükbaşlardan çox zaman danışırıq. Burada insan orqanizmində sistatozlara da rast gəlmək olur. Yəni, trikosefalioz, yəni himenolepidoz, echinokokkoz, difilobotrioz, tenyarinxoz, tenyoz kimi bu qurd növləri sistatozlara yəni ki, rast gəlindikdə demək olar ki, tez-tez, yəni ki, rast gəlmək olur. Bu qurd növləri orqanizmdə əgər varsa, belə halda mütləq şəkildə burada müayinə düzgün olmalıdır. Bəzi insanlar müayinələrdən qaçırlar. Yəni, müayinə müalicənin 50%-i deməkdir. Diaqnoz düzgün qoyulduqda, müalicə də düzgün həyata keçirir. Nəcis müayinəsinə əsasən, yoxsa digər müayinə növləri də var? Nəcis müayinəsinə əsasən? Ümumilikdə lemblaskarida qurdunu qan zərdabı vasitəsilə yoxlanma ehtimalı olur. Kalsaskop, bütün bizim klinikamızda çox güzel laboratoriyamız var. Bütün analizlər bizim klinikamızda həyata keçirilir. Yəni, şükür Allaha, indi hər yerdə daha düzgün müayinələr aparılır. Digər prosedur, ödün yığılması prosedur. Bunu necə həyata keçirirsiniz? Bir də nə kimi rolu var? Bəli, bizim mən müalicələrimi ümumilikdə təbii üsullarla həyata keçirirəm. Bizim müalicələrimizdə ən önəmli ödün yığılma prosesidir ki, bu çox gözəl orqanizmdə effekt alırıq. Yəni, bu çox gözəl effekt verir. Öd kisəsi həzm prosesinin əsasını təşkil edən orqandır və ödün yığılması dedikdə qaraciyərdə öd fasiləsiz olaraq hasil olunur ki, bu da öd
küsəsinə yığılır. Öd küsəsinin öd yollarının müvafiq peristaltikası hesabına otit sferlərinin açılmasını da 12 barmaq bağırsağa boşalması ilə başa gəlir və burada qastrin ödün sintezi və evakuasiyası stimullaşır. Demək olar ki, ödün yolması bizim tərəfimizdən təbii üsulla həyata keçirilir ki, ağrısız, zonsuz bir üsuldur bizim həyata keçirdiyimiz üsul. Ümumilikdə burada biz ilk öncə müayinə apararıq. Ultrasəs müayinəsi burada, uzi aparatı vasitəsilə ödün yoxluyuruq, baxırıq hansı fəsadları varsa, yəni orada daş olarsa bu zaman burada öd yolmaz. Yəni biz bu proseduru apardıqda ilk bir gün əvvəl burada pəhriz tətbiq olunur və sabahsı günü biz bu proseduru həyata keçirdikdə çox gözəl nəticə olur. Bəzən xəstələr öyümə, qeyirmə, köpmə, halsızlıq, ağızda acılıq kimi fəsadlardan yəni şikayətlənirlər. Belə halda da bizim bu ödün yolma proseduru çox gözəl nəticə verir və allergik xəstəliklərdə belə, dəri qaşınmalarında, dəri səpdisində belə ödün yolması çox gözəl nəticə verir. Hətta lembriyozlu xəstəlikdə, yəni qurt xəstəliyində də bu daha gözəl nəticə verir ki, burada ödün yolması zamanı mədə-bağırsağın yolması da həyata keçirilir. Yəni mədə-bağırsaq da burada təmizlənir. Yəni bu zamanda da xarları təmizlənir və toksinlər orqanizmdən təmizlənir. Dərinin də rəngi gözəlləşir və bu zaman daha gözəl biz nəticə əldə edə bilərik. Nə gözəl Maya xanım, istəyirəm bir görüntümüz yayımlansa, sonra yenə mövzumuzə davam edəcək dəyərli izləyicilərimiz. Buyurun izləyin. Oğurman bir də oğurma sancıları vardı, biliyorsunuz, tuturdu. Oğurları başqa yerlərə apardım. Sağaldı bilmədim, gətirdim Maya xanım qəbuluna. Maya xanımı sağaldı. İndi tam sağlandı. Sağ olun, minnətdarım, təşəkkür edirəm. Çox sağ olun. Bəli, biz sizin oğlunuz gələndə çox narahatçılıqları var idi. Yəni, hədsiz pristupları var idi. Yəni ki, biraz vəziyyəti də özünüz gördünüz gərgin idi. Hal-hazırda da, min şükür, bizim müalicəmiz əsasında çox yaxşı oldu. Allah can sağlığı versin. Allah kömək edir. Allah şəfa tamam. versin. Allah can xəstələri şəfa versin. Davam edirik, dəyərli izləyicilərimiz. Bir daha xatırladım ki, mövzumuz qurt xəstəlikləri haqqındadır. Qonağımız Azərbaycan Tibb Universitetinin dissertantı, müxtəlif mükafatların nominantı olan BMI Klinikasının həkim-parazitoloqu Maya Rüstəmovadır. Maya xanım, davam edirik. Mən görüntü ilə bağlı istəyərdim, bir-iki məlumat verərdi, sonra keçək. Bəli, bizim bu pasientimiz saatlıdan bizə müraciət etmişdi. Oğlunda hədsiz dərəcədə pristuplar var idi. Və oğlunun 23 yaşı var idi. Və orada çox böyük narahatçılıqlarla yəni, rastlaşmışdı. Biz onun müalicəsini apardı, haradasa bir 2-3 ay çəkdi və hal-hazırda da çox gözəl nəticəsi olduğu üçün də atası bizə təşəkkürünü bildirir. Həmişə yaşla əlaqədar, uşaqlarla əlaqədar suallar verirlər, amma dediyiniz kimi 23 yaşlı və yaxud da daha yaşlı şəxslərdə də? Qurt xəstəliyinin yaşa dəxli yoxdur. Hər bir kəsdə qurt xəstəliyi yarana bilər. Hər 6 aydan bir, 2 ildə bir dəfə profilaktik müayinələr aparılmalıdır, istər uşaqlarda, istər özlərində. Yəni qurt xəstəliyi yaşa baxmır. Davam edək bizim özümüzdə. Digər dəri xəstəliklərini, dəri problemləri də yarada bilirmi qurt xəstəlikləri? Bəli, biz dəri xəstəliklərindən də bağlı qurt xəstəliyinin fəsadları, yəni problemləri olur. Qurt xəstəliyi əgər orqanizmdə varsa, bir çox dəri xəstəliyinin, ümumilikdə dəri xəstəlikləri müxtəlifdir. Müxtəlif dəri xəstəlikləri var ki, uzun müddətli, illərlə dəri xəstəliyindən əziyyət çəkən pasientlərimiz var. Bizim indi sonrakı görüntülərdə, sonrakı verilişlərimizdə o görüntüləri də mən sizə təqdim edərəm, efirdə verərsiniz. Yəni, illərlə bizə müraciət, yəni ki, edən 9 il, 10 il, hətta 7-8 il belə bu xəstəlikdən əziyyət çəkən pasientlərimiz olub ki, bir dəfə də biz qurt xəstəliyinin müayinəsini aparmadıq deyə və buna baxılmadı deyə bizə müraciət etdikdə biz burada yəni bu zaman düzgün, dəqiq müayinə aparıldıqda və belə halda da
gözəl nəticə əldə etmək olur. Bizim klinikamızda söylədiyim kimi çox gözəl laboratoriyamız var. Bütün aparatlar klinikamızda var. Hətta kalon terapiya, yəni hidrokalon, bağırsaqların, mədə bağırsağın yolması aparatı da klinikamızda var. Ümumilikdə bu aparat üzərindən demək istərdim ki, ildə bir dəfə, iki ildə bir dəfə mədə bağırsağın yolması da çox gözəl prosedurdur. Orqanizm üçün bu da lazımdır. Qurd xəstəliyi olmasa da belə bunu həyata keçirmək önəmlidir. Və dəri xəstəliyi üçün biz ilk öncə müayinələr aparırıq. Apardığımız müayinənin əsasında, yəni qurd xəstəliyi, dəridə qaşınmalar, səpkilər, yəni müxtəlif yaraların törənməsi, papiloma, çiban, ləkələrin törənməsinə belə gətirib çıxarda bilir ki, belə halda da biz burada ümumilikdə müalicələr aparırıq, həm daxili və xarici müalicələr birlikdə aparıldıqda daha gözəl nəticə əldə edirik. Mən əsasən müalicələrimi təbii üsullarla aparıram. Mənim müalicələrimin əsası onu təşkil edir ki, biz qurd xəstəliyinin orqanizmdə törətdiyi fəsadların aradan qalxmasına çalışırıq. Yəni, istər dəri xəstəlikləri zamanı, istər uşaqda hansısa bir uşaqlarda fəsadlar varsa, istər böyük insanlarda hansısa bir qurd xəstəliyinin törətdiyi xəstəlik varsa və yaxud uzun müddətli xəstəlik orqanizmdə sağalmırsa, belə halda biz müalicələrimizi daha dəqiq düzgün həyata keçirməyə çalışırıq və qurd xəstəliyinin törətdiyi fəsadları aradan qaldırmaq istəyirik. Digər fəsadlarından biri saç tökülməsi də ola bilirmi? Bunun nəticəsində qurd xəstəliyi. Bəli, biz bu suallara çox tez-tez rast gəlirik. Hal-hazırda uşaqdan böyüyə hər demək olar ki, bir çox insanlarda saç tökülməsinlə rastlaşırıq. Yəni, saçlar insanın görünüşüdür, istər dəri olsun insanın görünüşüdür. Yəni, bunun üçün mütləq şəkildə hər bir insan istər ki, gözəl saçlara sahib olsun və yaxud da dəri gözəl olsun. Ümumilikdə qurd xəstəliyi olduğu zaman, bəli, saçların tökülməsinə də səbəb ola bilir. Demək olar ki, biz, baxın, qurd xəstəliyi olduqda həm mədə bağırsaq xəstəliyini gətirib çıxarda bilir, həm vitamin balansının bədənə sovrulmasına mane olur, immunus sistemin zəifliyinə gətirib çıxarda bilir və bu hallardan da saç tökülmələri yarana bilir. Yəni, qurd xəstəliyi burada bu xəstəlikləri törədir və sonda saç tökülmələri ilə nəticələnmək olur. Bəzi insanlar var ki, bunların yəni qurd xəstəliyi olmaya da bilər. Yəni, saçları tökülür deyə, qurd xəstəliyi olmadığı halda demək olar ki, saçın tökülmə səbəbini burada araşdırmaq lazımdır. Və bu saçın tökülməsi hansı vitamin balansının orqanizmində çatışmamazlığından yarana bilir. Mədə bağırsaqda patoloji pozulmalar zamanı da saçların tökülməsi olur. Bizim klinikamızda saç analizatoru var ki, biz saç kökünü yoxlayırıq, baxırıq və müayinələrimizi aparırıq. Burada da daxili və xarici müalicələri birlikdə həyata keçirdikdə daha gözəl effekt alırıq. Saçlarda əsasən mezalar onlardan da lazım gələrsə biz pasiyentlərimizə təklif edirik, onlardan da istifadə edirik. Mənim tərəfimdən hazırlanan təbii saç losyonları var ki, bu da saç kökünə çəkilir və çox gözəl saç balzamı var ki, bu da saça çox gözəl effekt verir ki, həm saçların tökülməsi dayanır və bərpa olunur. Və ümumilikdə deyərdim ki, burada da diaqnoz düzgün tətbiq olunmalıdır. Həm simptomatik olaraq, həm də səbəbinə uyğun olaraq müalicə aparılır. Digər bir məsələ çox zaman qeyd edirlər ki, qurd xəstəlikləri olan insanlar mütləq arıq olmalıdırlar. Yəni, kök insanlardan necə rast gəlinir? Ümumilikdə qurd xəstəliyi olan insanlar sadəcə arıq insanlardır demək olmaz. Elə arıq insanlar var ki, biz müayinə apardığımız zaman burada o şəxsdə qurd xəstəliyi olmaya bilər. Və yaxud kök insanlarda da, kök uşaqlarda da qurd xəstəliyi ola bilər. Yəni, qurd xəstəliyinin olmasının arıqlığa, köklüyə yaşa dəxli yoxdur. Yəni, hər bir insanda, hər bir sağlam insan hər bir yerdə qurd xəstəliyinə yoluxa bilər və yaşından, köklüyündən asılı olmayaraq qurd xəstəliyi ola bilər. Maya xanım, bizə izləyicilərimiz suallar da yazır. Mən istəyirəm, suallardan da səsləndirim. Deməli, qeyd edir ki, öskürək hallarına da təsir edirmi qurd xəstəliyi? Uşaqda öskürək var, ondan şübhələnirlər, qurddan şübhələnirlər.
Bəli, öskürək hallarının da uzun müddətdə olduqda, quru öskürəklər zamanı da qurd xəstəliyinin çox böyük təsirləri var. Allergik reaksiyalarına olduğu halda da qurd xəstəliyinin təsiri var. Hətta yuxarı tənəffüs yollarının allergiyası zamanı da, əgər orqanizmdə qurd varsa, mütləq şəkildə orqanizmdən xaric olmalıdır. Yəni, qurdun növündən asılı olaraq burada həkim müayinəsi və müalicəsi düzgün həyata keçməlidir ki, belə halda da pasientlər daha gözəl effekt əldə etsinlər. Ümumilikdə mənim müalicələrim təbii olduğu halda biz verdiyimiz təbii müalicələr zamanı bitkilərlə təbii müalicələri mən həyata keçirirəm. Bu zamanda orqanizmə heç bir zərər ziyan vermədən daha effektli, daha düzgün, daha dəqiq biz müalicələrimizi həyata keçiririk və hər bir insanın bizim klinikamızdan sağlam şəkildə və razı şəkildə getməsini biz hər zaman buna diqqət daha çox yetiririk və söylədiyim kimi klinikamızda çox gözəl laboratoriyamız var. Hətta bizim klinikamızda cərrahiyyə şöbəsi var ki, estetik cərrahiyyə şöbəsi, yəni orada cərrahlarımız çalışır və estetik əməliyyatlar da həyata keçirilir. Yəni bizim klinikamız çox geniş, çox böyük, müxtəlif, yəni sahələr üzrə həkimlərimiz də orada çalışırlar və hər kəs bizə müraciət edə də bilərlər. Ümumilikdə qurd xəstəliyinin baxın, mən nə qədər çox bir şeylər saydım ki, fəsadlarını, istər xəstəliklərin yaranmasını ki, qurd xəstəliyi, o qurdlar orqanizmdə olarsa bu xəstəlikləri törədir. Və qurd xəstəliyinin demək olar ki, orqanizmdə olduğu halda törətmədiyi xəstəlik yoxdur. Hər bir xəstəliyin yaranmasına gətirib çıxarda bilir. Hətta orqanizmdə hansısa bir xəstəlik varsa, o xəstəliyin sağalmasına belə mane olur. O xəstəliyin ləngiməsinə belə səbəb ola bilir. Mən yenə də demək istərdim ki, qurd xəstəliyinin olmasını bu qədər qabartmaq istəməzdim. Ancaq qurd xəstəliyinin, baxın, nə qədər fəsadları var. Əgər əlamətləri varsa, istər uşaqlarında, istər özlərində mütləq şəkildə ilk öncə orada qurdun növü aşkarlanmalıdır və müalicəsi həyata keçməlidir. Mənim apardığım müalicələrdə bəzi qurd növləri var ki, pasientlərimiz onların tökülməsini özləri də görə bilirlər. Bizim Instagram səhifəmiz var ki, qurd xəstəlik Instagram səhifəsində də orada bizim bəzi görüntülərimizi izləyə bilərlər. Ancaq biz orada hər bir görüntünü bəzi insanlar istəmirlər, yəni xoşları gəlmir deyə hər bir görüntünü də bəzən qoya bilmirik. Yəni, bunu da demək istərdim ki, yəni, qurd xəstəliyinin olmasını heç də ayıb deyil. Bu, hansısa bir xəstəlik növüdür. Və hansısa bir orqanizmdə xəstəliklərin baş qaldırmasına səbəb olan bir yəni, fəsaddır. Ona görə mütləq şəkildə uşaqların inkişafına təsir göstərməsin, yaddaşına təsir göstərməsin və yaxud uşaqların əsəbinə daha çox təsir göstərə bilir deyə mütləq şəkildə müayinələr aparsınlar. Uşaqlara diqqətli olsunlar. Bəzi valideynlər uşaqların ancaq oxumağını düşünürlər. Əgər uşaq qusursa, sancısı varsa, hansısa bir fəsadlarla üzləşirsə, bu uşağın yadında necə dərs qala bilər? Və yaxud uşaq siniflərdə rahat otura bilmirlər, düzgün otura bilmirlər, müxtəlif narahatçılıqlar uşaqlarda yaranır. Bunun üçün mütləq uşaqlarına diqqətli olsunlar. 18 yaşına qədər oğlan uşaqlarının inkişaf müddəti, qız uşaqlarında 15 yaşına qədər inkişaf müddəti olduğuna görə hər bir valideyn uşaqları üçün diqqətli olmalıdır. Ailədə bir nəfərdə qurd növü olarsa, digər ailə üzvlərində də yəni qurdlar olması ehtimalı olur və bəzi qurd növləri var ki, ailədə bir nəfərdə olar, digər ailə üzvlərində olmaya da bilər. Yəni, bu qurdun növündən asılıdır. Ona görə mən onu qeyd etmək istərdim ki, mütləq istər uşaqlarında, istər özlərində diqqətli olsunlar. Aydındır, Maya xanım. Digər suallarımızdan səsləndirmək istəyirəm. Deməli, ev heyvanları qurd xəstəliyi yarada bilərmi, əgər düzgün riayət olunursa vaxtında iynələrinə, peyvəndlərinə? Bəli, ev heyvanlarınla əlaqəli də qurd xəstəliyinin yaranma ehtimalı ola bilər. Bəzən görürsünüz ki, yaxşı bişməmiş ətin
yəni çiy qaldığı halda belə, yəni balıq, ət məhsullarına da diqqət yetirməlidirlər. Onlar tam bişməyi önəmlidir. Belə halda da qurd xəstəliyi yarana bilər. Hətta mən onu qeyd etmək istərdim ki, ev heyvanlarına çiy ət verməsinlər. Ev heyvanlarına, yəni bu zamanda yəni qurd xəstəliyinin yoluxması daha tez ola bilər. Digər bir sualımız, Maya xanım, təbii üsullarla kosmetoloji müalicələr aparırmı? Bizim çox az vaxtımız var. Bəli, bizim tərəfimizdən, ümumilikdə mənim tərəfimdən təbii kosmetoloji müalicələr də həyata keçirilir. Dəri qırışları, ləkələri, səpkiləri, sızanaqları zamanı da mənim tərəfimdən təbii üsulla həyata keçirdiyimiz maskalardan, kremlərdən, hətta biz mezalardan da istifadə edirik və bu zamanda yəni də müalicələrimiz daha gözəl, daha effektli həyata keçir. Aydın da Maya xanım, təşəkkür edirəm sizinlə vaxtınız bu etdi. Çox sağ olun, gəldiyiniz üçün yenə sizi gözləyəcəyik. Minnətdarım, çox sağ olun. Biz təşəkkür edirik. Dəyərli izləyicilərimiz, bir daha xatırladım. Qonağımız Azərbaycan Tibb Universitetinin dissertantı, müxtəlif mükafatlarla nəvazəntə və Vimay Klinikasında fəaliyyət göstərən həkim parazitoloq Maya Rüstəmova idi. Sonda bizim proqramımıza göstərdiyi, daha doğrusu sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına təşəkkürümü bildirmək istəyirəm. Türkiyənin qüruru dünyanın ən böyük göz xəstəxanalar şəbəkəsinin Bakı filialı Türk professor Dasen və uzman həkimləri ilə bayram və istirahət günlərində daxil olmaqla 7 gün 24 saat fəaliyyət göstərir. Hazırda Dünya Göz Bakı xəstəxanasının 2 yaşına özəl əməliyyatlara xüsusi endirimlər var. Katarakta və çəp gözlü əməliyyatları 1090 manat, əqzimer lazer əməliyyatı perikl üsulu bir göz üçün 545 manat, aylasik üsulu üçün 900 manat təşkil edir. Qeyd edeyim ki, katarakt əməliyyatlarında 450 qarantisi olan Amerikan IQ ağıllı linzaları istifadə olunur və hər bir xəstəyə ona istifadə edilən linzanın sertifikatı təqdim olunur. Eqzimer lazer əməliyyatına uyğun olmayan eynəkdən qurtulmaq istəyənlərə isə şəxsə özəl trifokal linzalarla ömürlü yaxın, orta və uzaq eynəklərdən qurtula bilərsiniz. Nəzərinizə çatdırım ki, Türkiyədən gəlmiş uzman həkimlərin göz müayinəsi 40 manat, professorların göz müayinəsi isə 80 manatdır. Ətraflı məlumat əldə eləmək istəyirsinizsə 012 404 44 69 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Dünya Göz Bakı Xəstəxanasına bir daha təşəkkürümü bildirirəm. Proqramımıza göstərdiyi təşkilatı dəstəyə görə isə Medox Tibb şirkətinə təşəkkürümü bildirmək istəyirəm. Tibbi kosmetoloji laborator və sanator kurort avadanlıqlarının satışına quraşdırılmasını, texniki servisini, o cümlədən tibbi sərf məzəmələrinin satışını həyata keçirən Medox MMC-yə təşəkkürümüzü bildiririk. Mənim də xüsusi təşəkkürüm hər gün olduğu kimi bir-birinə gözəl geyimlər mənə təqdim edən X-Lady mağazasına təşəkkür edirəm. Sizinlə isə dəyərli izləyicilərimiz, bu günü sağollaşıram. İnşallah sabah canlı yayımdə yenidə maraqlı növzularla qarşınızda olacaq. Sağ olun, salamat qalın. İşini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.